Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Artık bir neçə gündür ki, Rəqsani İsmailova ile müğənnilər arasında qalmaqal devam edir. Bir az haber verir ki, mövzuya müğənni Nadir Qafarzadə de münasibət bildirib. O, sosial media hesabında Rəqsani'nin fotosunu paylaşarak başı belalı Rəqsani. Sən əslində pis adam deyilsən. Başını sal aşağı balalarını böyük. Uğurlar sənə. Bu kızın üstüne çok getmeyin ey insanlar. Bir Rəqsanəmiz var olduğu kimi də qəbul edin onu. O qadindir, anadır, övladdır və həyat yoldaşıdır.